Yol qəzasında bir nəfərin ölümü və digərinin xəsarət almasında təqsirləndirilən Arzum ləqəbli tiktoker İlduzə Hacıyevanın cinayət üzrə məhkəmə prosesi başlayıb. Xəzər rayon məhkəməsinə keçirilən prosesdə ilk olaraq zərərçəkmiş tərəfin müdafiəçisi məhkəməyə vəsadət verib. Vəsadətdə göstərib ki, təqsirləndirilən şəxs İlduzə Hacıyeva sola dönmə əməliyyatı apararkən xəbərdarlıq işığından istifadə etməyib. Bu məsələ tərəflər arasında mübahisə yaratdığından hadisənin görüntülərinə yenidən baş keçirilib. Görüntülərə baxış zamanı məlum olub ki, dönmə işığından istifadə edilib. Daha sonra Arzum ləqəbli tiktokerin vəkili Fərid Həsənov məhkəməyə bir neçə vəsadət verib. Vəkil məhkəmədən hadisə yerinə baxış zamanı tərtib olunmuş hadisə yerinin sxeminin sübutlar siyahısından çıxarılmasını xahiş edib. Eyni zamanda hadisə ilə bağlı avtotexniki ekspertiza, trasoloji ekspertiza rəylərini verən ekspertlərin və işi aparan müstəntiqin məhkəmə prosesinə çağırılaraq şahid qismində ifadə verməsi ilə bağlı vəsadəti məhkəməyə təqdim edib. Dövlət ittihamçısı Nərmin Tahirzadə vəsadətlərə münasibət bildirərək ekspertlərin məhkəməyə çağırılmamasını, lakin ibtidai istintaqa aparan müstəntiqin məhkəməyə şahid qismində çağırılmasını məqsədə uyğun hesab edib. Məhkəmə qısa müşavirədən sonra ekspertlərin ifadə verməsi ilə bağlı vəsadətləri təmin etməyib, lakin müstəntiqin məhkəməyə çağırılaraq ifadə verməsi ilə bağlı vəsadəti təmin edib. Prosesdə mərhumun anası, yəni zərərçəkmiş şəxsin hüquqi varisinin səhhətində problem olduğu üçün hüquqi varisliyin qızına verilməsi məsələsinə də toxunulub. Bildirilib ki, etibarnamə veriləndən sonra onun hüquqi varisliyi təmin ediləcək. Məhkəmənin növbəti icrası iyunun 11-nə təyin edilib. Qeyd edək ki, hadisə 2025-ci ilin iyununda paytaxtın Xəzər rayonu Mərdəkan qəsəbəsində qeydə alınıb. Qəza nəticəsində qarşı tərəfdən bir nəfər ölüb, digəri isə ağır xəsarət alıb. Xatırladaq ki, istintaq zamanı bloger Arzum barəsində həbslə bağlı olmayan qətimkan tədbiri seçilib. Arzum ləqəbli tiktokerə qarşı Cinayət Məcəlləsinin 263.2, yəni yol hərəkəti və ya nəqliyyat vasitəsinin istismarı qaydalarının pozulması ölümlə nəticələndikdə və 264-cü, yəni yol nəqliyyat hadisəsi yerindən qaçma maddələrlə ittiham sürülüb. Orxan Rasifoğlu, Məhkəmə Xəbərləri.